Bütün dünyanın ağzını almış COVID'di, nerede bu zibil zehirmar? Deyirsiniz ki, bütün dünyaya yayılmışdır. Dünyada Ümumsəhiyyə Təşkilatı Dünya tərəfindən bir neçə çeşiddə vaksinlərdən istifadə olunmuşdur. Amma bütün vaksinlər effektsiz qalmışdır. Praktikaya görə ən effektli vaksin Azərbaycanın vaksini olmuşdur. Hansı ki, bizi Qarabağda 44 gün ərzində tam vaksinasiya elədilər, indi rahat gəzirik. Heç bir iynə vurmadan, həkimə getmədən bütün işləmlər havadan edildi, təyyarələr və pualar vasitəsilə. Biz artıq vaksinasiya olmağın asan yolunu tapmışıq. Hal-hazırda əhalinin yarısı vaksinasiya olub, indi qalan hissəsini vaksinasiya eləmək istəyirik. Çox təbii, çox bəsit. Əkildə son 2-3 gündür atəşkəsi pozuruq. Dedim ki, yaxın günlərdə, yaxın aylarda yeni vaksinasiya Azərbaycan tərəfi bizə qarşı həyata keçirəcək. Azərbaycan tərəfinin vaksinasiyası zamanı nəinki avtobuslar, nəinki metrolar, belə bütün tanklar da işləyirdi, təyyarələr də işləyirdi. O bir mahnı var, deyir ki, öylərdə pua səsi, yerlərdə dığana aləsi, bir güləşik olmasın. Planlaşdırmışıq ki, 10 ildən 20 ildən bir vaksinasiya olmalıyıq. Bu cürə edək.